Dəvətinizi qəbul edirik. Bugün Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Yeni Azərbaycan Partiyası Səbail rayon Təşkilatı və Azərbaycan Qadınları Respublika Cəmiyyəti İctimai Birliyinin Səbail rayon Təşkilatının birgə təşkilatçılığı ilə Beynəlxalq Muğam Mərkəzində Azərbaycanın dahim təfəkkiri şair İmadəddin Nəsiminin 650 illik yubileyi nəsr edilmiş Əbədiyyət Üfüqündə Doğan Günəş adlı ədəbi bədii tədbir keçirilib. Tədbirdə Respublikanın ictimai nümayəndələri, ziyalılar, dövlət və hökumət rəsmiləri, Milli Məclisin deputatları, Türkiye'nin, Kazakistan'ın ve Özbekistan'ın Azerbaycan'daki fövqəladı ve səlahiyyatlı səfirleri, Səbail rayonunun ictimai siyasi, elm, təhsil, sosial, iqtisadi, incəsənət ve mədəniyyət sahələrini təmsil edən idarə ve təşkilatları nümayəndələri, Yeni Azerbaycan Partiyasının fəalları, çoxsaylı qonaqlar iştirak ediblər. Tədbirə giriş sözü ilə Azerbaycan Qadınları Respublika Cəmiyyəti İctimai Birliyinin Səbail rayon təşkilatının sədri Yeganə Mahmudova və Azerbaycan Yazıçılar Birliyinin Güney Azerbaycan şöbəsinin rəhbəri Sayman Aruz açıq elan ediblər. Çıxış edən Milli Məclisin deputatı YAP Səbail rayon təşkilatının sədri professor Şəmsəddin Acıyev prezident İlham Əliyevin müvafiq sərəncamı ilə görkəmli Azərbaycan şairi İmadəddin Nəsiminin 650 yubileyi ilə əlaqədar 2019-cu ilin ölkəmizdə Nəsimi ili elan edilməsini Şərqin zəngin mədəni mənəvi sərvətləri üzərində ucalmış və bədii söz sənətinin son dərəcə qiymətli incilərini yaratmış Nəsimi yaradıcılığına, ümumilikdə Azərbaycan mədəniyyətinə, şeirinə, sənətinə göstərilən yüksək dövlət qayğısının bariz nümunəsi olaraq qiymətləndirib. Tədbirdə Azərbaycan Milli Elmlər Akademiyası Humanitar Elmlər Bölməsinin akademik katibi, Akademiyanın Əlyazmalar İnstitutunun direktoru Akademik Teymur Kərimli, Azərbaycan Respublikasının Əməkdar Elm Xadimi, Filologiya Elmlərə Doktoru Professor Qəzənfər Paşayev və digərləri çıxış ediblər. Mədəniyyət nümayəndələrinin Nəsim irsini tərənnüm edən musiqiləri tədbir iştirakçılarına xoş anlar yaşadıb. Sonda tədbirin rəsmi və bədii hissəsinin iştirakçılarına fəxri fərmanlar təqdim olunub. Leyla Qəniyeva, Aydın Vəlili, Səs TV.